Пойдем. Да. Машину я беру. Ot başına qalxa bilər oxtarı. Yayda. Hə? Hə. Sən təkin o kim çəkir? Çəkin də düşür gəşə. Səs, səs, səs. Əsma olmur da, şey deyik, əsma saxlayıq. Buradan. Bağır, bağır, bağır. Geyirəm ama əsmir. Kilisədən meyxana səsi yiyək. Dur, ayı getdi. Acıdım. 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 Qafa doğur ki. Acmışam, izlə. Ayım, həmin. Yerdə də qutalsın deyil.